Əvvəla qeyd eləmək lazımdır ki, bizim qonşu ölkələrdə, deyək ki, Gürcüstanda, Türkiyədə, hətta Ermənistanda və demək olar ki, bütün keçmiş postsovet ölkələrində kino sahəsinin inkişafında, kino sahəsinin dünyaya çıxmağında əsas addım birinci növbədə həm müstəqil kino adamları tərəfindən, həm dövlət tərəfindən olub. Və bu forma necədir? Bunun bir konsepti var və bütün postsovet ölkələrində demək olar ki, bu konsept üzərində gedirlər. Konseptin təməl forması dövlətin ayırdığı maliyyəni Mədəniyyət Nazirliyi tərəfindən yox, məhz kinoya nəzarət etməyən, sadəcə kinoya pul ayıran fondlar tərəfindən idarə olunmasıdır. Yəni, kino fondların yaranmasıdır. Nəzərdə tutun ki, bu kino fond da ola bilər, kino fonddan əlavə film komissiyada adlandırılmaq olar belə bir şey. Amma məntiqli surətdə burada bir anlayış olur. Bir, belə deyək, bir məkan, özür istəyirəm, bir yer olmur. Yəni, yalnız bir vasitə ilə kinoya pul ayrılmış. Bir neçə vasitə ilə kinoya pul ayrılır. Məsəl üçün deyək ki, ölkənin daxilində 2 ya da 3 fond olur. Biri, məsəl üçün, mədəniyyət fondu, eyni zamanda kinoya pul ayırır. Biri, məsəl üçün, deyək ki, Axundov adına film fondu, məsəl üçün deyirəm. Biri də digər formada, amma adı, məsəl üçün, kino və sənədli, məsəl üçün, bədii film və sənədli filmlər fondu. 3, məsəl üçün, formada ayrı-ayrı fondlardır. Bunlar dövlət tərəfindən bunlara maliyyə ayrılır. Və bu 3 fond sırf kinonun inkişafı üçün nəzərə tutulur. Və hər bir ölkə başqa ölkələrin böyük film fondlarından əlaqədə olurlar. Necə ki, məsəl üçün, bildiyiniz kimi, Gürcüstan Evro İmajın üzvüdür, Avropa Kino Fondunun. Bildiyimiz kimi, Ermənistan üzvüdür. Və eyni zamanda qeyd eləmək lazımdır ki, Türkiyə burada üzv ölkədir. Və digər bir çox ölkələrə nəzər salsaz, görəsiniz ki, Evro İmajın üzvü olan ölkələr çoxdur. Və bu, böyük bir inkişafa təbəb olur kino sahəsində. Və beləliklə, dövlətin kinoya dəstəyi daha doğru formada olur. Azərbaycanda isə bu yoxdur. Azərbaycanda bu yoxdur. Azərbaycandakı kinoya dəstək sistemi dövlət tərəfindən bu Sovet dövründən bəri doğru qurulmayıb. Və Sovet dağıldıqdan sonra, biz müstəqillik əldə elədikdən sonra da hələ bu günə kimi bu sistem, bu kino sistemi doğru qurulmayıb. Və bu uğursuz nəticələr verir. Bu günləri Azərbaycanda belə bir anlayış var. Dövlətin maliyyəsindən çəkilən filmlər, müstəqil çəkilən sənət filmləri. Dövlətin maliyyəsindən çəkilən filmlər Mədəniyyət Nazirliyinin vasitəsi ilə ayrılmış filmlərdir. Pul ayrılıb çəkilmiş filmlərdir. Baxın, Mədəniyyət Nazirliyi dəfələrlə deyir ki, Azərbaycan kinosu 150-dən çox festivalda olub 10 il ərzində. Belə bir çıxış var, bu dövlət saytlarında da var və heç kim sual vermir ki, hansı festivallarda olar? Bəli, 10 il ərzində, 2008-2018-ci illər ərzində Azərbaycan Mədəniyyət Nazirliyinin dəstəyi ilə çəkilmiş filmlərin cəmi 2 festival uğuru var. Venesiyanın Orizonti bölməsində olublar, 2014-cü ildə səfər əmirəmsə və eyni zamanda 2014-cü və 2017-ci illərdə Karlovy Vary'nin East West bölməsində olublar. Yəni, 2 festival oldu. Venesiyanın Orizonti, Karlovy'nin East West. Yəni, bu uğur əgər 150 festival deməkdirsə, bu yalan deməkdir. Bu, utopiyada olmayan bir şey haqqında danışırlar. Və müstəqil kinonun uğurlarından danışmaq mən istəmirəm tək. Çünki, onda elə başa çözələr ki, mən müstəqil kinonu reklam edirəm. Bəllidir, biz harada olmuşuq, onu bilirlər. Amma mənim demək istədiyim artıq bu deyil. Artıq başqa bir məsələ var. Bu, gördüyümüz konseptə uyğun 10 il ərzində 2 festival uğuru olan bir kino sistemi artıq dəyişməlidir. Bir sizin müstəqil kinonun təməlinə qayıtsaq, müstəqil kino məntiqlə az büdcəli və yaxud da ki, büdcəsi bir neçə maliyyə resurslarından toplanmış və eyni zamanda stilistik olaraq da özünə məxsus azad bir forması olan bir sinema sənətidir.
Və müstəqil kino bütün ölkələrdə artıq müəyyən bir dövr keçir. Məsələn, elə dövr var ki, müstəqil kino adamları öz büdcəsindən başlayır, daha sonra dövlətin fondlarından pul alır, olurlar daha biraz bahalı filmlər çəkən adamlar və yəni dövr, etap keçirlər. Müstəqil kinodan bahalı kinolara gəlirlər, müstəqil kinodan belə deyək, çox büdcəli filmə gəlirlər. Burada dövlətin yeganə bir marağı olur. İstər müstəqil kinoda, istər dövlət tərəfindən maliyyələşdirilmiş kinolarda, yəni bütün hallarda. Kino ölkənin dünyadakı təmsilçisidir. Yəni, təsəvvür edin ki, başqa bir festivalda heç vaxt demirlər ki, film from Georgia, or film from Russia, or film from Turkey. Deyirlər ki, film from Azərbaycan. Və bu, Azərbaycan kinosudur. Azərbaycani sinemadır bu. Və bu, Azərbaycan kinosunun adı Azərbaycanın nüfuzudur, dövlətin nüfuzudur əslində. Və bu, bütün ölkələrdə bu şərtlərə uyğun, öz ölkəsində istər müstəqil kino, istər belə, onlara uyğun bir konsept hazırlayıb verilir. Konsept səhvdirsə, inkişaf qeyri-mümkündür. 2009-cu ildən kino ilə məşğulam, kino sənətindəyim. Və müxtəlif pitchinglərdə olmuşam, workshoplarda olmuşam, co-production forumlarda olmuşam. Və məndən başqa da mənim kino yoldaşlarım olublar və hər yerdə insanlara eyni sualı verirlər. Yəni istənilən Azərbaycan rejissor workshopa gedəndə bu sualı verirlər. Sənin ölkəndəki kino sistemi necədir? Fond varmı, film komissiyası varmı, yoxsa necədir bu sistem? Və siz əgər onlara desəsiniz ki, Mədəniyyət Nazirliyi adlı qurumdan ancaq maliyyələşən bir kino var və o Mədəniyyət Nazirliyi adlı qurum hələ də proyekt elanı belə şeylərdən belə uzaqdırsa, yəni onlar heç vaxt sizə pul verməyəcəklər. Ancaq bir şərtlə verirlər. Siz gərək o qədər möhtəşəm uğurlar əldə edəsiniz ki, bundan əvvəl verdiyiniz və yaxud da ki, proyektimiz o qədər cəlb edici ola ki, xırda da olsa bir qədər maliyyə, ora-bura, belə bir neçə yerləri gedib müəyyən bir maliyyə ala bilərsiniz. Amma çox çətin bir prosesdir bu. Həmin kino adamı öz yaşayışını necə təmin edəcək, həmin kino adamı senarisini belə bir müddət sonra necə yəni bir insan bezir bir yerdə deyir ki, niyə mən bunu çəkmədim? Yəni o çox çətin, ağrılı bir prosesdir.